Əzizim Ordubada, yol gedər Ordubada. İgid sərkərdə odur, verməsin Ordubada. Ordubadların şərəfinə, vətənimin incisidir Ordubad. Ordubadın neçə min ildir yaşı, bir tarixdir hər qayası, hər daşı. Əziz tutar gələn qonaq qardaşı, görənlər deyərlər pirdir Ordubad. Hər daşında, qayasında gözüm var, insanlarında səxavət, dözüm var. Bu yer haqda deyəcək çox sözüm var, sanki laf cənnət məkandır Ordubad. Bu məkanın yaranışı gözəldir, yazı, yayı, həm də qışı gözəldir. Ordubadın hər qarışı gözəldir, görən deyər Gülüstandır Ordubad. Mən vətəni vəsf eyləyən şairəm, ədəbiyyatda ustadam, mahirəm. Çox gözəldir Ordubadım zahirəm, nəqşi cahanın tacıdır Ordubad. Şeirim də tez tapar kəmiyyət burada, ziyalı adlanar cəmiyyət burada. Sanki qələm çəkib təbiyyət burada, vətənimin incisidir Ordubad. Hey seyr etdim burada uca dağları, güllü baxçaları, barlı bağları. Burada kesti gözəl gənclik sağları, könlüm deyər Gülüstandır Ordubad. Camalına hey diklər nəzərlər, gözəlləri çəmənzarda gəzərlər. Şair ilham alar, yazar qəzəllər, sanki cənnət məkandır Ordubad. Ordubadda çoxdur ayna bulaqlar, güllü bağ-bağçalar, sərin yaylaqlar. Heyran olur bura gələn qonaqlar, vətənimin incisidir Ordubad. Xoş avazım tardır, sazdır, kamandır. Dağlarının başı qardı, dumandı. Gəl gəzmə bu yerlərdən, amandı. Naxçıvanı incisidir Ordubad. Çox gözəldir Ordubadın kəndləri, dərələri, təpələri, bəndləri. Unudarsan burada bütün dərdləri, vətənimi incisidir Ordubad. Unus, dırnız, dəstə, vənən, kələki, bu kəndlərdə gəl qonaq olsan təki. Əylis, düylün, çənnəb, nüs-nüs, pəzməri, bu kəndlərin adı dillər əzbəri. Yolun düşsə, urmusa, nəsirvaza, disər, biləv, behrüd, əndəmiz, aza, könlüm istər, şəninə şiir yaza, qəhrəmanlar diyarıdır Ordubad. Gəzsən bu kəndləri, könlün olar şad, Kotam, Çilid, Xurs, Xanağa, Anabad, çox igidlər bu diyarda qoybad, vətənimin incisidir Ordubad. Ağrı, Üstüpü, Gənzə, Nürgüt, Dizə, Vələvir, Ələhi, gəlməsin gözə, Ordubadlı deyər, qonaq gəl bizə, vətənimin incisidir Ordubad. Qoruqlar, Giləncay, Məzrə, Parağa, Tivi, Bisbənzəyir, Vüqarlı dağa, gözəl süfrə asar gələn qonağa, vətənimin incisidir Ordubad. Düz 46 kəndi var Ordubadın, hər biri fərəhlə daş yaradın, səninlə fəxr edər hər bir övladın, vətənimin incisidir Ordubad. Çoxdur dühası, şairi, alimi, dahilərə gəl tay tutma adini, hər kənddə məscidi, imanı, dini, sanki Məkkə, Mədinədir Ordubad. Ocaq yanar ateş ilə, köz ilə, doymaz gözüm seyr etdikcə göz ilə, şair deyər tərifini söz ilə, ləldir, cəvahirdir, dürdür Ordubad. Göylərə yüksəlir Qapıçıq dağı, bir xəzinədir Ordubad torpağı, qəhrəman oğullar, ərlər oylağı, sirli bir aləmdir, yerdir Ordubad.
Yat səməndə, sən neynirsən xalçanı? Yer, ye, alma, heyva, alçanı. Dadlı meyvələri dirildir canı. Meyvələr səltənətidir orduba. Meyvələrin ən yaxşısı burdadır. Şairin sevgisi doğma yurdadır. Heyran olduğum təbiyyət burdadır. Vətənimin incisidir orduba. Çol dibində turac, çəklik balalar. Burada çoxdur minarələr, qalalar. Barı hərdən məni yada salalar. Şair deyər, laf cənnətdir orduba. Ordubatların vardı adsanı. Belə gözəl məkan dünyada hanı. Şöhrəti bəzəyir Azərbaycanın vətənimin. İncisidir orduba. Şairəm, yazıram şiir qəzəldən. Mən vətəni çox sevirəm əzəldən. Ordubadı qaçırmayın nəzərdən. Vətənimin incisidir orduba. Hey yer verdin şeiriyyətə sözəsən. Çox istərdim ordubadı görəsən. Görsən çətin ayrılanda dözəsən. Yanan od ocaqdı pirdi orduba. Gəzdim bu dünyanı, bütün cahanı. Ordubada tay olacaq yer hanı. Vətənə bağlıdır şairin canı. Vətənimin incisidir orduba. Unusluyam, çox ölkələr gəzmişəm. Həkimlik, müəllimlik, şairlik peşəm. Şəninə şiirdən çərən körmüşəm. Çox gözəl məkandı, yerdi orduba. Unuslu İlqaram, şairəm məndə. İlhama gəlirəm səni görəndə. Şərəfinə şiir yazır qələmdə. Gözəllik birincisidir orduba. Vətənimin incisidir orduba. Gözəllik birincisidir orduba. Vətənimin incisidir orduba. İncisidir orduba. Eşq olsun ordubatlara, yaşasın ordubatlar.